Fason Radyo. Merhaba değerli dinleyicilerimiz. Bugün 28 Ekim 2025 Salı. Bakü stüdyosundan herkese merhaba. Fason Radyo'da Azerbaycan'dan Haberler programına hoş geldiniz. Ben Özlem. Mən də Əli. Bütün dinləyicilərimizi salamlayıram. Ali, dün programı kapatırken Türkiye'de bir deprem olduğundan bahsetmiştin ama detaylar henüz netleşmemişti. Bugünkü notlarında görüyorum, meğer epey büyük bir depremmiş. Bəli Özləm, təəssüf ki elədir. Dayaz saytının yazdığına görə Türkiyənin Balıkəsir vilayətində 6.1 bal gücündə zəlzələ baş verib. Mərkəzi Sındırğı rayonu olub. Çok geçmiş olsun Balıkesir'e ve tüm Türkiye'ye. Umarım can kaybı yoktur. Yine dün konuştuğumuz üzünlü bir konu daha var notlarında. Berde saldırısının yıl dönümü. Dün başka bir saldırıdan bahsetmiştik. Bugün farklı bir anma var sanırım. Elədir. Dünən Qarayosifli kəndinə edilən hücumu anmışdıq. Bu gün isə 2-ci Qarabağ müharibəsi zamanı 28 oktyabr 2020-ci ildə Ermənistan silahlı qüvvələrinin birbaşa Bərdə şəhər mərkəzini raketlərlə hədəfə almasının 5-ci il dönümüdür. Dayaz saytının yazdığına görə bu hücum müharibənin ən faciəvi hadisələrindən biri kimi yaddaşlarda qalıb. Anlıyorum. Savaşın siviller üzerindeki yıkıcı etkisini bir kez daha görüyoruz. Hayatını kaybedenlere Allah'tan rahmet dileyelim. Şimdi biraz daha farklı uluslararası bir habere geçelim. Karadağ'da tatsız olaylar yaşanmış. Bəli, Azadlıq Radiosunun yazdığına görə bu mənbə müstəqil bir media orqanıdır bildiyiniz kimi. Qaradağın paytaxtı Podqoritsaba bir yerli sakinin bıçaqlanmasından sonra başlayan hadisələrdə onlarla Türkiyə və Azərbaycan vətəndaşı saxlanılıb. Hadisələrin bir qrup türk vətəndaşının bir Qaradağlıya hücumu ilə başladığı bildirilir. Vahim bir durum. Umarım olaylar daha fazla büyümeden çözülür. Sırada yine diplomasi ve komşu ülke Ermenistan'la ilgili iki haber var. Azerbaycan bir toplantıya katılmama kararı almış. Nedir konu? Meydan TV-nin xəbərinə görə Azərbaycan Milli Məclisinin nümayəndə heyəti İrəvanda keçiriləcək Avrones Parlament Assambleyasının toplantısına qatılmayacaq. Səbəb kimi Avropa Parlamentinin qeyri-konstruktiv mövqe göstərilir. Gayri konstruktif mövge dedin. Yani yapıcı olmayan tutum anlamında doğru mu anlıyorum? Bəli, tamamilə doğrudur. Yapıcı olmayan mövqe, münasibət. Anladım. Peki Ermenistan tarafından da ilginç bir açıklama gelmiş. Paşinyan ordunun vizyonu ile ilgili bir şeyler söylemiş. Bəli, BBC Azərinin yazdığına görə baş nazir Nikol Paşinyan ordunun döyüş qabiliyyətli yox, müdafiə qabiliyyətli olmalı olduğunu deyib. Hər dövlətin əsas vəzifəsinin öz vətəndaşını qorumaq olduğunu vurğulayıb. Bir dakika, doyuş kabiliyetli ne demek Ali? Siz buna savaşma qabiliyyəti deyirsiniz. Yəni Paşinyan deyir ki, ordu savaşmaq üçün yox, özünü müdafiə etmək üçün olmalıdır. Ha, anladım. Savaş yerine doyuş diyorsunuz. Çok mantıklı. Bu önemli bir vizyon değişikliği gibi duruyor. Şimdi de ülke içinden notlara bakalım. Eğitimle ilgili üzücü bir haber var. Bu da Azadlıq Radiosunun xəbəridir. Elm və Təhsil Naziri açıqlama verib ki, Azərbaycanın bəzi bölgələrində, xüsusilə kənd yerlərində 9-11-ci siniflərə çatanda məktəbdəki qızların sayında kəskin azalma müşahidə olunur. Bu gerçekten de çok ciddi ve üzücü bir sorun. Kız çocuklarının okutulmaması. Maalesef bizim de hiç yabancı olmadığımız bir konu. Umarım çözümü için etkili adımlar atılır. Bəli, son bir neçə ayda ölkədə heyvanlar arasında dabaq xəstəliyinin yayıldığına dair xəbərlər artır. Bu da heyvandarlıqla məşğul olan bölgələrdə iqtisadi narahatlıq yaradır. BBC Azərinin məlumatıdır. Dabak dedin, bu bizdeki şap hastalığı oluyor değil mi? Bəli, eynidir. Dabaq xəstəliyi. Anlaşıldı. Umarız kısa sürede kontrol altına alınır. Hayvancılıkla uğraşan çiftçiler için çok zor bir durum. Ali, bugünkü notlar için çok teşekkürler. Mən təşəkkür edirəm Özləm. Fason Radyo'da Azerbaycan'dan haberlerin bugünlük sonuna geldik. Yarın yine aynı saatte buluşmak üzere. Hoşça kalın. Fason Radyo.